Sabunçu rayonunda ər keçmiş həyat yoldaşının üstünə benzin tökərək onu yandırmağa çalışıb, hadisə Maştağa qəsəbəsində qeydə alınıb. 37 yaşlı Rasim İkramoğlu Əhmədli axşam saat 18:30 radələrində keçmiş həyat yoldaşı 33 yaşlı Aynur Rasim qızı Məmmədzadənin evinə gəlib. Keçmiş həyat yoldaşları arasında münaqişə yaşanıb və bu müddət ərzində kişi qadının üzərinə benzin tökərək onu yandırmağa çalışıb. Bu zaman onların qızı polisə zəng edərək məlumat verib. Rasim Əhmədli cinayət yerindən qaçmağa çalışsa da, amma 14-cü polis bölməsinin əməkdaşlarından qaça bilməyib. İlkin dindirilmə zamanı saxlanılan şəxs münaqişənin keçmiş həyat yoldaşı səhv davranışları səbəbindən yarandığını deyib. Belə ki, Rasim Əhmədli iki qız anası olan Aynur Məmmədzadənin evlənmək istəyini qəbul edə bilməyib. Bundan sonra keçmiş ər qızlarının olduğu evə başqa bir kişinin gəlməsinə qəti şəkildə qarşı çıxaraq qızları ona verməyi tələb edib. Lakin qadın bu tələblə razılaşmayıb. Nəticədə Rasim Əhmədli benzin götürərək keçmiş həyat yoldaşının evinə gedib. Hazırda sui-qəsd cəhdi ilə bağlı cinayət işi başlanılıb, istintaq davam edir.